Ümumiyyətlə, grant layihələrinin strukturu, grant layihəsi necə yazılır, necə qalib ola bilərik, buraxılan boşluqlar və boşluqların aradan qaldırılması ilə bağlı müzakirələr apardı. Dünənlər mən tapşırıq vermişdim ki, mənə ideyalarınızı, fikirlərinizi bu qarlama şəklində yazıb, yəni bir göndərim pavimin qoyuluşu hissəsini, mən baxım ona. Bununla bağlı fikirlərimi bildirim sizə ki, nəyi necə eləmək olar, harada boşluqlarınızı aradan qaldırmaq olar. Bununla bağlı biz dünənlər mən sizə fikrimi bildirmişdim. Bir neçə, amma çox təəssüf olsun ki, hamı yox, bir neçə yəni müəllim həmkarlarımız təlimdən sonra öz ideyalarını, nəyə hansı bölməni seçibsə, o barədə öz qarlama fikirlərini ilkin olaraq yazıb göndərdi və baxmışam da və düzəlişlərimi də eləmişəm və fikirlərimi də bildirmişəm. İndi burada olan müəllimlərdən fikrini bölüşmək istəyən, çətinliyi olan, hansı bir bölmə hissəsi ilə bağlı var mı, mən bilmək istərdim. Növbə ilə gəlin müzakirəmizi aparaq və dünən bizim əsas hissəmiz problemin qoyuluşu ilə bağlı idi ki, mən demişim ki, problemin qoyuluşu ilə bağlı bir bölmə üzrə hazırlayın və göndərin, mən baxım. Baxım və fikrimi sizə bu barədə bildirim. Desin Ali Məmə, sözünüz var isən sizin. Axşamınız xeyir Amir müəllim. Axşamınız xeyir Amir. Hər birinizi salamlayıram, iştirakçıları. Deməli, mən dünən sizdən bölüşdüm öz fikirlərimi. Bəli, bəli, bəli. İki layihə fikirləşmişdim. Bir psixoloji dəstək, bir də Nizami Xəmsəsində kimya və mineralogiya haqqında. Sizə qaralamamı göndərdim, düzdür, çox dərin yaza bilmək. Mənə həmiş ümumiyyətlə layihə yazışında ən çətin gələn yer problemin qoyuluşudur. Və siz də öz dəyərli fikirlərinizi verdiniz, mən onu nəzərə alacağım. Sadəcə elektron dərslik hazırlamaq üçün, yəni o hissə biraz mənə qaranlıq kaldı ki, necə olar ki, ondan elektron dərsliyi necə hazırlayaram? Baxın, Aliyə müəllimə, o hissə mənə çox çətindir. Baxın, elektron dərsli deyəndə, Aliyə müəllimə, elektron dərsli deyəndə mən flash formatlı, 3D format dərsdən getmir söhbət. Elektron dərs, yəni açıq dərsdir. Lövhə qarşısında ədəbiyyat müəllimi ilə bir yerdə sizlər maraqlı bir dərs hazırlaya bilərsiniz. Açıq dərs kimi və o dərsi də çəkilişi alıb video qayda deyirlər də. Elə bir ki, video lenti alıb, necə ki, bu tele dərslər yoxdur. Elə bilin ki, tele dərs hazırlaya bilərsiniz. Seri dərs kimi, silsilə tele dərs kimi, həmin mövzunu əhatə edən tele dərs kimi ola bilər. Bəli, yəni o kitabda neçə dənə mövzu varsa, yəni mən kimya müəllimi deyiləm də. Yəni mən kimya, bəli, onu da YouTube-da yerləşdirirsiniz. Yəni olur sizin dərsliyiniz bunlar. Əla. O belə bir format olur. Siz mənə sadəcə kitabı göstərdiniz. Mən dedim ki, bu kitab var da, artıq bu kitabı yazırlar. Təkrar durub o kitabı bir də təzədən yazmanın yeri yoxdur o kitaba. Yəni kitaba da o xərci bilirsiniz də, kitabın xərci daha çoxdur. Amma o formada dərsin qiyməti həm ucuzdur, həm daha rahat başa gəlir. Burada nədir? Yəni bir dənə pul çıxır, dərsə əgər özün tətbiq edəcəksənsə, bir dənə pul çıxacaq kamera çəkənə, kamera çəkənin montajı falan bəsməkən, sonunda toplayana görə kitabda çox ucuz gələcək. Çünki kitabı yazanda kitabı göndərəsiz onların özlərinə, təhsil üstü kitaba baxacaq, kitabda hərif səhvi belə gəlir, cümlə buna uyğun gəlmir, rəy versin, uzun bir məsələ gedir orada. Amma video dərslərində rəy lazım deyil, son məhsulu qoyursuz olan ortaya. Belə bir şey anır burada. Olar, çox maraqlı olar. Yəni, ədəbiyyat müəllimimiz var bizim çox savadlı. O müəllimə ilə birlikdə mən onu eləyə bilərəm. Silsilə dərslər hazırlayıb, özüm də 3 məktəbdə işləyirəm. Hər ayrı-ayrı məktəblərdə silsilə dərslər hazırlayıb, YouTube kanalında yerləşdirə bilərəm ki, yəni, mən bir sürü müəllim nəyə nəzərə yetirmək istəyirəm. Elə bil ki, o xəmsəni uşaqlar oxumurlar. Bəlkə o cəhətdən, bir elmi cəhətdən, fənlər arası inteqrasiyasını göstərərək, bəlkə şagirdlərdə maraq artıra bilərik ki, onu daha da dərindən öyrənsinlər və Nizaminin həqiqətən o çox gözəl... Baxın, Ali Məmməm, bax, bizim problemimiz ələrin barətdir. Bu Uşaqlığın Son Gecəsi filmi var. Mən bu filmə baxmamışsınız. O filmdə yazır ki, deyilən ki, yaz ki, deyir, yıxılırlar, deyir, yıxılıb ölürlər, deyir, axı, yıxılıb ölmürlər, deyir, yıxılırlar, deyir, sən yıxılıb ölürlər yaz deyəndə, onda daha tez gələcəklər, deyir. Sadəcə olaraq, bizdə problemlərdir, problemdə yanaşma tərzi var. Siz əgər yazsınız ki, xəmsəni oxumurlar, bu zaman siz təhsil nazirinin təhsil konsepsiyasını, təhsil nazirinin strategiyasını zərbə altında qaymış olacaqsınız və təhsil nazirində böyük bir suallar çıxacaq ortaya ki, yəni ki, necə yəni oxumalar? Axı,
Mən vəsait hazırlayıram. Bu qədər mən bura, deyək ki, mən dərs keçirən müəllimlərə şərait yaradıram. Oxumalar yox. Siz sadəcə yazarsınız ki, oxunur, buyur. Biz yazırıq ki, bugün dünyada misal üçün, yəni kimya fənninin, yəni siz sadəcə onu biraz mən sizə bir deyim ki, siz bir qədər onu STEM layihəsində bir məğzinə varın, bir araşdırma aparın zəhmət olmasa. Birisi bildiyimiz kimi kimya fənni STEM texnologiyasına çox rahat öz əksini tapar. Amma ədəbiyyat fənni STEM texnologiyasında öz fənninin əksini tapmır. Humanitar fənlərdə belə deyək, ancaq sırf yəni dəqiq elmlər tapır da burada STEM texnologiyasında. Bu bir yenilik olacaq sizdəki. Siz elə bir ki, bunun problemin qoluşunda biz bunu göstərəcəksiniz ki, bu günləri deyək ki, yəni cəmiyyətdə kimya fənni var, kimya fənninin yəni fənlər arası inteqrasiya var. Çox müəllimlər fənlər arası inteqrasiya məsələsinə gələndə da kimyanın nəyinə fikirləşirlər? Kimyanın ona yaxın olan onun qohum fənlərinə Biyoloji fikirləşirlər. Biologiya fizika ilə fikirləşirlər. Amma kimya ilə humanitar fənlərin birgə vəhdətini, bu bir nümunə kimi, bir eksperiment kimi, məsələn, ədəbiyyat. Ədəbiyyatda biz bunu eləyə bilərik. başlanğıcı Bunu da eləyə bilərik, yazmışlar. hə. Hə, yəni bu belə-belə bu formada bunu siz göstərəndə, bəli, mən baxdım sizin yazınıza. Bunu bir qədər də elə bil ki, təkmilləşdirir. Yəni ideyanı mən sizə maraqlı ideyadır. Əsas odur ki, ideyanız var. Bölmə də var, ideya da var. Biraz onu təkmilləşdirib artıq onun üzərində işləri başlamaq lazımdır. Sizin demək olar ki, işimizin bir 30% hazırdır. Ən çətin O hissəsi də çox 30% sağ ol. hazırdır. Ad məlum, bilirsiniz ki, nə eləmək istəyirsiniz. İdeya məlum, onu da bilirsiniz nə eləmək lazımdır. Bir qədər qalıb indi onu biraz bədiləşdirib orta bir mənzə salmaqdır. Bu O qədər. teşekkürler Amin benim teşekkür. Buyurun, buyurun, buyurun. Hoşdur. Digər bizim müəllim həmkarlarımızdan fikirlərini bölüşmək istəyən var mı? Yəni ki, hansı göndərməyiblər, yaxud da yəni göndəriblər tam istərlər almıyor. Bir de size diyelim değerli müəllimler, siz orada neyse bir şey paylaşanda hansı bölmeni bana bölmelerine bakmışsınız bakmamışsınız Təhsil Nazirinin bu grant müsabakasında bu punktlar var da bölmeler var burada. Burada bir neçe bölme var. Bu bölmenin her birinin özüne məxsusluğu var. Yani ki bilirsiniz de bunu. Bakın burada birinci bölmə istedadlı ve yaradıcılıq meyillərinə görə təhsil alanların kurikulumdan kənar bilik ve bacarıqlarının formalaşdırılmasıdır. Burada her şey var. Sistemdir, web dizayndir, kodlaşdırmadır, üç ölçülü çapdır. Bu indi üç ölçülü çap deyəndə bu 3D printerlərdir. Bunu layihəsini kimsə yazsa, yəni fərdi şəkildə, yəni məsləhət görmürəm. Çünki bu printerin qiyməti birinci çox bahadır. Bir 3000'e yakın bunun kıymeti var. Bu printerin kıymeti var. 3000'e en ucuzunun kıymeti. Onun da almak sonra onun təlimini keçmək için verilen pula yani bəhs eləməyəcək. Yine məktəb layihələri olanlar bilər ki, məktəb layihələrində bilirsən ki, bir normal büdcəsi var. En azından bir printerin bir tanesini alsam, diğer işlerimi görə bilərəm. Bak, burada nitq var, debat var burada, peşi seçimi var, iqtisadi və maliyyə savadlığı var. Kimsə tutar ki, bundan ibtidai sinif müəllimləri deyək ki, İqtisadi və maliyyə savadlığı ilə bağlı aşağı siniflərdə desən həyat biliklərini sevdirmirəmsə belə maraqlı mövzular var orada. Onunla bağlı maraqlı bir yarış mı deyim, işlər görmək olar. Və o zaman dərnək, klub, sonra ingilis dili müəllimləri. Burada bizim ingilis dili müəllimi var mı bizim qrupumuzda? Xarici müəllimi yoxdur da burada. Bizim xarici müəllimlər üçün çox böyük bir şans var burada. Maraqlıdır. Bunlar əslində bir online internet saytlarıdır. Bunların platformasının ödənişsiz kursları var da. Buradan kursları iştirak etmek çok pahalıdır bunlar da. Ama burada bunun layihəsini yazıp onlarla bir əlaqə yaradabilen bir müəllim olarsa maraqlı burada işler görmek mümkün olabilir burada. Burada bu sabah pedagoji işçiler için metodiki desteğin bayağı bir müəllim həmkarımız sualı verir ki, mən ikinci punkt üzere təlimir edə bilərəm mi? Bəli, edə bilərsiniz. Bu onun inklüziv təhsil deyil, məsafədən. Bak burada o bir müəllim yoldaşımız bizim bu Web2 alətlərlə bağlı bir layihə hazırlamışdı. Burada siz müəlliməsiniz bu Web2 alətlərlə bağlı bir dərs hazırlamışdı. O sual verirdi burada. Web2 aləti məli işləmək olar. Amma sadəcə olaraq bugün nəzər alın ki, birincisi, məsələn, kökü ondan ibarət ki, Web2 alətlər buraya hal-hazırda indi dəqiq sistem texnologiyalar var, həmin yeni yeni adlar var. Web2 alətləri bir qədər burada yəni köhnəlmiş bir metodika göstərə bilər. Amma bu pandemiya bu bir il ərzindəki baş verən bu pandemiya prosesi oldu ki, pandemiya nəticəsində biz təhsildə bir böyük bir
belə hamı çaşbaş qaldı. Biri hələ bir platformadan istifadə edirdi. Sonradan Teams-i yaratdılar. Teams-in üzərindəki bu müəyyən öyrədici alətlər. Amma görürsünüz ki, Teams-in özündə belə Web2-nin müəyyən alətləri Teams-in özündə inteqrasiya olunub. Orada bir neçə Web2 aləti var ki, Teams-in inteqrasiya olunub. Amma Web2 aləti bir dərində bir xəzandır, çoxdur, kifayət qədər çoxdur. Web2 alətinin sadəcə olaraq adını Web2 kimi yox, adını layihəyə bir ad, başqa bir ad kimi fikirləşib, maraqlı bir ad fikirləşib layihəyə və əsas məğzdə kimi də onu bildirmək istəyirəm ki, orada problemin qoyuluşunda nəyə göstərmək lazımdır? Pandemiya və təhsil və pandemiya təhsil prosesində dünyada baş verən proseslər. Bax, dünya təhsili necə gelirdi? Dünyada hansı dəyişikliklər baş verdi? Mən misal üçün, heç uzağa getmirəm. Tutaq ki, qonşu Rusiya ölkələri vardı, Patsovet ölkələri var idi. Yaxdı Türkiyənin özündə. Ən yaxşı bizə yaxınları bir arabızında bir dəqiqə tətbiq olan sistem layihəsi İsraildir, Türkiyədir, Amerika təhsilidir. Bu ölkələrin hamısında onlayn təhsil idi. Distant idi. Çünki Rusiyanın özündə mən bildiyim qədər məktəblər bağlanmamışdı Rusiyada. Onlarda açıq dərslər gedirdi. Amma Türkiyənin özündə məktəb bağlı idi. Amerikada məktəb bağlı idi. Bax, siz araşdırmalısınız ki, bu ölkələr distant dərsi nə ilə keçirdilər? Nə edirlər? Sırf elə test mi hazırlayırlar? Bax, Web2-nin özündə, orada Mindomo programı var, Cibel programı var ki, orada 13-10 Teams-in özündə o yoxdur. Siz bunu düşünün ki, bu tərəfdən ki, bununla bağlı bir interaktiv dərs nümunələrimi deyək ki, tapşırıqlar, nümunə deməyək, tapşırıqların hazırlanması, o tapşırıqların bölüşdürülməsi, paylaşması, bununla bağlı müəllimlərin hazırlanması. Çünki müəllimlər bu prosesdən bir qədər kənardadır. Gəlin, qəbul edin bunu prosesi. Və bir də bir məsələ də var. Desəm, Gülmürə xanım, məlumizi qaldınız. Buyurun, Gülmürə xanım, eşidirəm sizi. Müəllim mənim, bir də axşamınız xeyir olsun. Axşamınız xeyir. Bu qrupda sual verdim, yəqin vaxtınız olmadı cavablandırmağa. Məsələn, buyurun. Siz dediniz ki, Web2 alətlərindən tutaq ki, GeoGebra var, riyaziyyatda çox vacib. Aha. Amma onu mən baxıram ki, keçən il qrant layihədə veriblər. Yəni, mən ona bir dəfə versəm, yəqin ki, bunu qəbul eləyəm, yəni bu artıq maraq qəbul eləyəm. Siz onu versəz, biz də bir təkrar kimi olur da, bu belə deyək, yəni mən sizə bilərim, bilmirəm, siz nə isə başqa bir layihə verib, onun içərisində həmin o deyiliz aləti bir bölmə kimi göstərə bilərsiniz, öyrədici bir metod kimi göstərə bilərsiniz onu. Bir də ki, Ramin mənim, bax bu, dünən mən yenə qrant layihələri özüm üçün bir araşdırdım. Aha. Bax, məsəl üçün, tutam ki, mən hər hansı bir sistem, Web2 alətlərinə deyir sizi, vəsaitlərin hazırlanmasıdır. Vəsait deməyək, interaktiv dərslərin hazırlanması haqqında tutam ki, layihə budur. İstəyirəm ki, riyaziyyat müəllimlərini hansı alətlər var, hamısını bir yerə yığıb, onlara bir təlim keçmək ki, yəni dərslərdə bundan istəyirlər. Məsələ burasındadır ki, əgər mən bunu keçirəcəm, məsəl üçün, layihələrə baxıram, 4000 pul ayrılıb. Bu 4000 pulu belə, bəlkə də biz o hissəyə gəlib çıxmamışıq, yəqin o büdcə məsələsində. Büdcə yoxlara gəlməmişik. Nəyini ayırdılar 4000-i? Yəni, elə layihələr var 11000, 22000, yəni mənə maraqlı gəldi, ona görə soruşdum, bir də buna toplamışdım. Layihələrdə nədir? Fərdi layihələrə ayrılan pul 3-4000 olur, məktəb layihələrinə ayrılan pulun məbləği 11000, 22000. Bax, tutaq ki, Şirvandakı sistem mərkəzi ki var, o qrant layihə sərtifəsində hazırlanıb. Onun məbləği çox idi. Orada avadanlığın alınması, mərkəzin qurulması, onun dizaynı və s. ilaxır. Şamaxıda misal üçün bir sistem mərkəzi yaratmışdılar, böyük bir mərkəz vardı. Orada o vaxt indiki cənab nazir o zaman hələ şöbə müdürü idi. Onun nəzarəti altında proseslər yaradılmışdı, bu proseslər, ənənələr yaradılmışdı. Yəni 3-4 min yana ayrılır daha çox fərdi layihələrə. Deyək ki, 3-4 min içərisində fərdi layihələrdə təlimlərin keçirilməsidir, təlimçinin əmək haqqısıdır, deyək ki, orada layihə rəhbərinin puludur, deyək ki, orada vəsait hazırlanır, orada bəzən deyək ki, orada müəyyən işlər vardır, nəzərə tutulmayan xərclər var, onlar çıxır ortaya. O büdcə hissəsi ki, var büdcəni biz sizdən işləyəcəyik. Onun üçün mən bəxsə deyirdim ki, yəni layihə yazanda nəyə fikirləşmək lazımdır? Layihə yazanda onu fikirləşmək lazımdır ki, mənim layihəmə tutaq ki, sabahları o layihənin kiçik büdcə ilə də mən onu həyata keçirə bilim, böyük büdcə ilə də həyata keçirə bilim. Bu önəmlidir.
Bax, bu layihəmizi yazanda, layihəni düşünəndə onu da düşünün. Bax, tutaq ki, dünən Əli müəllimə ilə bir söhbət edəndə Əli müəllim bildirdi ki, mən kitab hazırlamaq istəyirəm. Bizim şəhidlərimizlə bağlı, məktəbimizin qaziləri ilə bağlı. Məsələn, mən buna tutaq ki, 4000 də ayırsalar onu eləyə biləcək o. 2000 də ayırsalar onu eləyəcək. 10000 də ayırsalar onu eləyə biləcək. Yəni, məbləğə uyğun olaraq o vəsaitə sarılı sayı olacaq. 10000 ayırsalar 10000 manatlıq tiraj olacaq, 4000. Amma da deyək ki, misal üçün, mən deyək ki, elə bir şey düşünmüşəm ki, tutaq ki, deyək ki, misal üçün, ha, Azərbaycanda suarma ilə bağlı mən bir layihə fikirləşirəm mən. Qlobal bir layihədir. Heç hökumət bunu deyək ki, 100 millərlə büdcə ayırıb bunu həll edə bilmir. Mən düşünürəm ki, mən bunu 3000 manatlıq büdcədə mən bunu həll edəcəm. Onu da fikirləşirəm, sabah sizin layihəniz keçəndən sonra iki yolunuz qalır. Ya layihədən imtina eləmək qalır, ya da o layihəni o göstəriniz məbləğə icra eləmək qalır. Amma onu da fikirləşin ki, eləmək məsələsi var. Bəlkə onu elə bilmədiniz siz. Onun altına sabah çıxmaq var. Tutaq ki, mən yazıram sistem avadanlıqlarının, sistem mərkəzinin qurulması. Aha, əla, çox gözəl ideyadır. Orada yazı var, müəllim layihələri 10000, məktəb layihələri 100000. Yəni 10000 deyəndə 10000-ə qədər deyir. 10000 manat vermir sizə. Yəni sizə 300 manat da verə bilər, 1000 manat da verə bilər, 1200 manat da verə bilər. Sən tutaq ki, sistem mərkəzi yazmısan, amma sistem mərkəzə 1200 manat sənə layihə pulu verirsə amma sənə. 1200 manata sən 3D printer, nə bilim robot, elə robotun qiyməti də 3000-ə qədər, 3000-ə yaxındır robotun qiyməti indi. Sənə verilən o 1200 manatda robot ala bilməyəsən. Və sabah sən o layihədən imtina eləməli olacaqsan. Ona görə də hörmətli müəllimlər, layihə yazanda, mövzula düşünəndə, düşünün ki, maraq üçün, mən bunu eləyə biləcəmmi? Bu məbləğ böyük məbləğdir. Biri var ki, əminsən ki, mənim bu layihəm, keçən dəfə hansı rayonuydu? Mən qrupda onu oxudum mən onu. Masallıdan deyəsən, ikinci qrant müsabiqəsində, üçüncü qrant müsabiqəsində bir müəllim həmkarımız idi. Layihəsini yazmışdı, bir platforma hazırlamışdı. Ona 2000 pul vermişdilər. Ona deyir ki, mənim bu platformam elə 4000 qiyməti var deyir. Tək platformanın deyir qiyməti 4000-dir. Bəs bunun təlimi deyir, o adam imtina eləmişdi layihədən. Açıq şəkildə, yəni publisini imtina eləmişdi. Yəni ona da mən sizə deyirəm ki, hörmətli yəni, yolu müəllimlər, yəni gəlin bu məsələlərə biz diqqət yetirək. Güləm əmə, bəyə qəlbinizi qaldırmışdınız siz. Bunu eşidirəm sizə, Güləm əmə. Güləm əmə. Buyurun, Güləm əmə, eşidirəm sizə. Müəllimə nəsə mikrofon problemi var deyəsən. Hə, problem deyil. Sonra düzələr. Yəni, baxın, yəni bu məsələlərə, Gülmən məsələ, buyurun. Kimsə, Gülmən məsələ, buyurun, verin sualınızı. Buyurun, Leyli Məlmə. Məsələn, siz dediniz ki, fəaliyyətlərinin istifadəsi üçün də təlimlər təşkil oluna bilər, hansı bir məktəb üzrə, yəni müəyyən bir müəllim var, bu da o istiqamətdə istəyir. Amma ki, yəni düşünə bilmir də belə bu formadakı müəllimlərin nəsə bir hazırlanması. Düzü, biz onunla, mənə təklif etdi, biz onunla onlayn yarış keçirdik, yəni biologiya üzrə müəyyən bir bölməyə götürdük. Başqa bir kənd məktəbli müəllimdir, gənc müəllimdir. Bizi yarışdırdıq da istifadə elədik, CV proqramında onu hazırladım, elədim. Doğrudan təhsil söhbəsi tərəfindən də yaxşı qarşılandı və bu, mən də belə fikir kimi, biri ki, mən bu layihə qurmaq istəyirəm. Fikir kimi dedim ki, yəni bunu işləyib, onlayn yarış, yəni bu, belə dedi, əyanə yarışlar yarışılıb, şagirdləri aktivləşdirmək üçün bu tərzdə edə bilər də gələcəkdə, yəni növbəti tədris ilində ya müəllimləri təhsilləşdirə bilər. İndi o istiqamətdə bilmir ki, hansı cür yəni hazırlasın, ya nəsə də. O da bioloji müəllimidir, Leyli müəllimə. Həmkarım da bioloji müəllimidir. Bioloji müəllimidir, elə deyirəm. Mən sizə bir sual verim.
mənim sualımı cavablandırır zəhmət olmasa. Sizdə ümumiyyətlə İmişli rayonunda bu biologiya fənnində, bu olimpiada məsələlərində vəziyyət nə yerdədir? Deyə bilərsiniz mənə? Siz 4-cü qrupa gedənlər açıqlığında yoxdur, biraz azdır. 2 nəfər, 3 nəfər çıxır. 4-cü qrup üzrə rayon üzrə çox az şagirdlər müraciət edir. Bizdə bizdə ümumi rayon üzrə ən çox gedənlər riyaziyyat 1-ci qruplar və 2-ci qrupun şagirdləri daha çox yetişdirilir. Səbəbi nədir? Araşdırmısınız deyəlim mə, səbəbi nədir? Bu 12 illik təhsil. Üzr istəyirəm, evdəcə öz övladım həmsi gəlib 9-a qədər ki, 4-ə getməsi 1-ci qrupa dəyişib getdi. Yəni 12 illik təhsil mənə lazım deyil. İndi ona görə SAT üzrə niyə hazırlaşır? Yəni ona o daha rahatdır, nəinki 4-cü qrupa getmək. Baxın, bu bilirsiniz də indi Leyli Məhəmməd. Bu il artıq yəni son olan proseslər onu göstərir ki, Azərbaycanda olimpiadalara böyük yer verilir. Xüsusən də beynəlxalq olimpiadalar var. Sabah mən bir məsləhət görərdim ki, bir sıra müəllimlərimiz kim ki burada özünü o sahə üzrə hazırlayırsa, hesab edirsə, sabahın alimlərin müsabiqəsi olur. Təhsil naziri bunu hər il keçirir. Orada da bilirsiniz də daha çox yəni o müsabiqədə riyaziyyat, biologiya, kimya, fizika sahəsində daha aktiv olan, daha fərqli olan, fərqli düşüncəyə sahib ola biləcək uşaqlara daha çox üstünlük verirlər ki, çünki onlarla işləyirlər. Orada da hazır bir yeni bir bir texnologiya, yeni bir nəmin bir ixtira qoyulurdu ortaya belə deyək, yəni orada. Yəni bu sahə üzrə də bax kimsə layihə işləmək istəsə, məsləhət görərdim ki, bax o sahə də boşdur. Azərbaycan da o sahə üzrə bir mərkəz Bakıda var konkret, 2 dənə yer var da Bakıda. Fritel var Bakıda, Fiskariyada informatik təmalisi var. Bizim cənab nazir də oranı qutarıb zamanında. Orada bir mərkəz var. Həm orada bu sahə üzrə kadr hazırlayırlar. Yəni müəllim belə gəlir, orada yetişir. Müəllim belə, yəni ki, gəlir, yaxud da oranın müəllimlərini şəhər, digər regionlardan yer tutan şagirdlər ki, olurlar. Onların valideynləri belə repetitor kimi onların müəllimlərini tutur, onların müəllimlərini istifadə edir ki, onların uşaqlarını öyrətsinlər. Onlar yəni xüsusi bir param əsasında öyrədirlər də, olimpiadalarda onun kimi. Yəni bax, biologiya fənni üzrə, Leyli müəllimə, marağın artırılması, biologiya fənninə qarşı olan, bax, bu əla bir bazadır ki, bu günləri sizin özünüz fərq bildirdiniz ki, uşaqlara bir çətin gəldiyinə görə, uşaqlar hazır o bu hissəni götürmək istədiyinə görə, daha çox deyək ki, o bir qrupları üstünlük verir, nəinki biologiya olan qrupa üstünlük verir. Belə, əla. Demək ki, bunun da hər şeyin kökü nədən gəlir? Aşağıdan gəlir, də bazadan gəlir. Biologiya fənnində uşaq yəni keçməyə başladığı andan gəlir. Demək ki, siz o layihənin problemin qoyuluşu kimi o müəllim, yəni həmkarımız göstərir ki, bu günləri biologiya olan maraq aşağı dərəcədədir. Bu da bəlkə də biologiya bir az çətinliyi, biologiyanın biraz o 12-li təhsil məsələsi ora-bura bunu biraz əsaslandırır və göstərir ki, elə tələbə qəbulun statistikası kifayətdir. Rayon üzrə hər il ali məktəbə qəbul olan uşaqların statistikasını çıxartsa, onu problemin qoruşuna statistika kimi göstərəcək ki, tutaq deyək ki, rayonumuzdan hər il 120 nəfər şagird misal üçün qəbul olur ali məktəbə, 120 şagirdin deyək ki, cəmi 2 dənəsi 4-cü qrup üzrədir. Misal üçün, demək, bu nə deməkdir? Aşağı bir faiz deməkdir. Mənim biologiya fənni burada demək ki, heç maraq yoxdur da burada. Demək, sadəcə zora biologiya fənnini sadəcə oxumaq xatirini oxuyurlar. İndi bunun marağın artırılması, bununla bağlı bir mərkəzin yaradılması, o mərkəzdə müəllimlərin xüsusi proqram əsasında hazırlanması, şagirdlərin bilik yarışları biologiya ilə tez-tez deyək ki, o kommunikasiyanın qurulması və şagirdlərə biologiya qarşı böyük bir məhəbbətin artırılması. Və bunun nəticəsində də, yəni göstərəcəksiniz ki, layihəmizdə ki, nəticə olaraq ki, şagirdlərinin buna olan marağı artacaq və əsas məqsəd də nə dursun? İki məqsəd var olmaq. Orada əsas məqsəd nədir sizin üçün? O əsas önəmli olan məqsəd ki, biologiyanın marağının artırılmasıdır. Bu öz yerindədir. Alt məqsədin əsas kökünə durur ki, sabahlar respublikada keçək. Bir də ki, maraq üçün bir də statistikanı araşdırın təhsil şöbəsindən ki, respublika fənn olimpiadalarında ümumiyyətlə bu son 3 ildə deyək ki, çox uzağa getməyin, son 3 ildə lap elə
Son 3 il eləməyində qrant müsabiqəsi artıq 4-cü, 5-ci qrant müsabiqəsidir. 5 ili götürün. Son 5 ildə Respublika Fənn Olimpiadasında biologiya fənninin üzrə iştirak edən şagirdlərin sayı nə qədərdir? Eləymişdir ayın üzrə. Onu da araşdırın zəhmət olmasa. Bu iki dənə faktlar sizə faktı qoyacaq ortaya ki, görəsiniz ki, əgər mən inanmıram ki, olsun. Çünki əgər ali məktəbə sənət verən uşaq yoxdursa, deməli olimpiyada gedən uşaq da yoxdur. Orada belə baxırsan ki, orada retk-retk olacaq. Və bu sayın da aşağı olmazı sizin o layihəvizin problemin qoyuluşunda əsas önəmli faktor olacaq. Artıq o fəaliyyət istiqamətində çox rahatdır. Özünüz biləsiniz ki, siz biologiya müəllimisiniz, həmkarınızla bilirsiniz ki, bugün harada boşluq var, o boşluğu necə aradan qaldırmaq olar, o biologiyayı necə sevdirmək olar və bundan bağlı artıq siz beynəlxalq təcrübəyə yanaşmalısınız. Biologiya fənninin fərqli bir texnologiyanın tətbiqinə yanaşmalısınız. Dünya praktikasında biologiyada olan yeniliklər var. O yeniliklər necədir? Mən indi biologiya müəllimi deyiləm mən. Onu siz daha yaxşı bilirsiniz. Yəni, o fən müəllimi olaraq ki, araşdırma aparılmalıdır artıq. Yəni, qonşu ölkələrdə bu biologiya fənnini necə uşağa sevdirirlər? O biologiyanı fərqli üsulu necə keçirlər? Bəlkə bizim ola bilər ki, dərsliyimizdə qəlizdir. Bizim dərsliyimizdə çatışmayan məqamlar var ki, o dərslik biraz da sadə yazılmalıdır. Onunla da bağlı təkliflərimizi hazır qoya bilərsiniz ortaya. Buyurun. Olub da, ona görə deyirəm. Dışabranda müəllimə bu istiqamətdə apardı. Mənim həyatə hazırlıq belə bir şey hazırlamışdır Narfanın. Buna görə təkrar bir şey bilmələr. Onlar həmişə kitab verirlər. Buyurun. Dedim ki, mənim həyatə istiqamətində verdim. Mənim sonları hazırladı. Sadəcə olaraq müəllim məsələn bir bəlinətindən özü də istifadə etməyində biraz çətinlik çəkirdi. Yəni o yarışı biz keçirdik, ona çox maraqlı gəldi və bildi ki, bizlər üçün də maraqlı olan şagirdlər, müəllimlər də öyrənməsinə belə deyək ki, bu cür keçirilsə uşaqda da gördük ki, maraqlı deyildi. Yəni, demək özü maraqlı gəlir. Daha artıq görsünmü, yəni maraqlı gəlirsə, deməli, o fərqli metodikanı tətbiq eləməyə, bax, o bir nəzəriyyət, o yeni, onu da orada göstərsiniz ki, bununla bağlı biz nə zamansa belə bir addım atmışıq, maraqlı gəlir. Biz indi bunun təcrübənin daha geniş maşrabda yayılmasını istəyirik. Yəni, dedim ki, yəni, o istiqamətdə başqası da aldım, yüzü istəyirəm. Yəni, yox, buyurun, yəni, buyurun, buyurun. O bölmələr keçirə bilər. Düşünürəm hələ. Yəni, biraz çətin deyilir. Məlim üçün müdahilə işlək etmək çətin deyilir. Mən çətin olan həyatda heç bir şey yoxdur, hörmətli dəyərli müəllimlər. Baxın, ali məktəbə biz hazırlaşanda da bizim üçün çətin gəlirdi ki, onu oturub oxumaq, bir var bir fən oxursan, bir bakın neçə kitab oxursan, sonra imtihana gedən gündə özümüzü çətin sayırdı ki, imtihana gedirəm. Amma sonra zaman zaman müəllim işlərində də ilk öncə çətinliklər gəlirdi. Həyatda hər zaman çətin gəlib, amma bu çətinliyin qarşısında da gəlmək mümkündür. Aybəniz müəllimə əlini qaldırıb. Aybəniz Hacıyeva. Buyurun, Aybəniz müəllimə. Salam, hər vaxtınız xeyir olsun. Hamınızı salamlayıram. Salam. Mən bayaq qeyd eləmişdim, Ramil müəllim. Yəni, mən yerimə məhdudiyyəti olan uşaqların arasında layihəyə keçirmək istəyirəm. Məndə orada maraqlı qalan bir nüans var ki, o şagirdləri... Misal üçün, mən istəyirəm 5 yaşından 15 yaşına qədər olan uşaqların arasından seçim edim də. Bu uşaqları özümüz seçirik, yoxsa layihə qazanlarsa onu seçib bizə özləri verirlər. Tutalıq ki, 20 nəfərin arasında mən bunu aparmaq istəyirəm. Birinci bu problem. İkincisi də ki, misal üçün, mən onlar üçün yer seçirəmsə, o yeri mən yəqin ki, kirayə götürməliyəm də, arendaya götürməliyəm. Bax, bir dənə... onlarla davamlı məşğul olmaq üçün, yəni rəsim müəllimi və yaxud da ki, digər onların içindəki istedadı üzə çıxartmaq üçün hansı ki, ekspertlər təqdim edəcəm. Onlar, yəni ora gəlmək üçün mən, o hissələr mənə qaranlıq qalır ki, arenda tutduğum yerdə yəni biz iş görməliyik. Bu layihə bitəndən sonra sonlanır, yoxsa qalır. Yəni necə olur? Bax, o işlərin zəhmətimiz aydın getirsəydi. Buyurun, Aybəniz müəllimə. Demək sizə aydınlıq gətirməsələr. Aybəniz müəllimə.
Deməli, məsələn, şükür bu növbələdir ki, siz hansı məktəb müəllimisiniz, Aybəniz bəy müəllim? Səbail rayonu 91 saylı orta məktəbdə fizika müəllimisiyəm. Laybər, siz bu layihəni fərdi olaraq verəcəksiniz inşallah və qazandan sonra da bir məktəbinizdə bir mərkəz mi deyim, bir bölmə kimi bunu yaratmaq olar. Və mən əminəm ki, və məktəbimizin rəhbəri də buna etiraz eləməz ki, məktəbimdə mənim sırf yəni inklüziv, yəni belə fiziki məhdudiyyətdən olan uşaqlar üçün bir mərkəzin olmağına etiraz eləməyəcək direktorumuz sizin. Çünki bu layihə nazirin layihəsidir və ona etiraz eləməyəcək. Siz hər hansı bir yerə arenda götürsəniz, sabah layihə bitəndən sonra onun arendasını kim ödəyəcəksiniz də? Siz onun pulunu verəsiniz, siz onu verməyəsiniz ki, onu siz. Bu birinci məsələmizin həlli yox. İkinci məsələ biz o müəllimlər deyirik, biz insanlar deyirik, o yerdə qalan o ekspertlərlə, müəllimlər hamısı o məktəbə gələcək, o yerə gələcəklər. Uşaqların seçim məsələsində gələndə isə sizin layihəniz keçdikdən sonra inşallah uşaqların seçimini siz bir məktub yazasınız təhsilin üstünə mi deyin, Bakı şəhər təhsil idarəsinə öz adınızdan ki, bu layihə ilə bağlı mənə filan kömək lazımdır və bunun həyata keçirilməsi üçün mənə yardımcı olasınız. Onlar sizə dəstək olacaqlar. Ya özünüz seçirsiniz, seçim sizin özəlinizdədir, ya da özünüz seçmirsiniz, bununla bağlı aidiyyəti quruma məktubunu ünvanlayırsınız ki, xahiş edirəm mənə bu barədə yardım eləyəsiniz. Onlar da sizə onunla bağlı yardım eləyəcəklər. Aha, bir söz də soruşum sizdən. Yəni, bu uşaqların yerində məhdudiyyəti var da. Mən onlar üçün şəxsi avtobusu özüm tuturam. Yenə, yoxsa sizin dediyiniz kimi müraciət elədiyim qurumdan özləri Özünüz. Çox sağ olun, təşəkkür edirəm. O layihənin büdcəsində artıq o göstəriləcək orada ki, bax, o uşaqların o mərkəzə gətirilməsi. Ay, sağ olun. Ya da siz yenə bilirsiniz, ya da siz belə bir şey edə bilirsiniz. Mərkəz eləmirsiniz, mərkəz açmırsınız, deyək ki, mərkəz əvəzinə başqa bir fərqli bir şey edirsiniz. O yerimə məhdudiyyəti olan uşaqlar ki, var. Onlar indi əl arabasında, hansı onun inklüziv uşaqdır da bunlar. Onlar məktəbə gəlirlər də hər halda, onlar məktəbə gətirirlər böyük ehtimal ki. Hansısa məktəblərdə inklüziv məktəb status almış məktəblər var ki, ora gəlirlər. Və o məktəbdən gedib şagirdlərə dərs keçə bilərsiniz. Belə bir şey deyə bilərsiniz. Çox sağ olun, təşəkkür edirəm. Buyurun. Elmirə müəllimə, bayaq əlimi qaldırmışdı Elmirə müəllimə. Buyurun Elmirə müəllimə. Əlinizi qaldırmışdınız. Salam Rahim müəllim, hər kəsi salamlayıram. Sadəcə xanım biologiya fənni üzrə danışanda o sevincimi bölüşmək istədim ki, bizdə bilirsiniz ki, 24 ildən sonra Sumqayıt 15 saylı məktəbin şagirdi beynəlxalq olimpiyadada birinci yer gətirdi. O bizim məktəbin şagirdidir. Leyli xanım əgər istəsə, onun müəllimi ilə əlaqə saxlaya bilər. Biz o əlaqəni yarada bilərik, köməklilər eləyə bilərlər şagirdlərində. Bu qədər. Sağ olun, təşəkkürünü bildirirəm. Təşəkkür edirəm. Bir də o inklüziv təhsillə bağlı xanıma demək istəyirəm, bilmədim adı nədir. Düzünlə bir təlimdəyəm, burada bir müəllimə var. O istiqamətdə işini görür və o təlimdə dedi ki, kimsə kitab yazmaq istəsə, mən kömək edə bilərəm, tək bacara bilərəm. Mənim metodikam böyükdür. Yəni, istəsəm, mən xanımın da kitabı əlaqələndirə bilərəm. Görsünüz, artıq layihələrimizdə artıq yəni, köməkli çıxır ortaya, yəni əlaqələr çıxır ortaya. Mən o təlimdə ikinci gün olacağım. Yəni, orada müəllimə bildirdi ki, mən özüm dedi, elə bir problemli uşaq təhsildən də aldım. Xanımın adı yadından çıxdı. O deyir ki, buyurun, mən işitirəm sizi. Orada dedi ki, elə bir metodikadan istifadə edirəm ki, bütün kimdə ki, deyir, o nöqsanlar var, o gəlir, çünki bəli, mən biri dedi ki, mən heç cür öyrədə bilmirəm, uşaq var ki, sözü deyirəm, uşaq anlamır. O dedi, mən sizə öyrədərəm, mən kitab da yaza bilərəm, mənim metodikam öyrənilir və mənim üçün də şagirdlər yönləndir, kitab da yaza bilərəm, mən çox sadə dildə izah edirəm. Yəni, işte söz, mən qrupada, yəni, o müəllimənin, Kaparım nömrəsini, bilim ki, hansıdır. Mən sizə yönləndirərəm ki, siz birlikdə onu kitab kimi çap edə bilərsiniz də. Çünki o həqiqətən də istəyir bu işi yaysın. Yəni, mənim ki, arzumdur. Yəni, mənim öz bacım qızımda da bu problem var. Yəni, onun potensialı çoxdur. O çox yaxşıdır. Yəni, o da qarşıdır. Yəni, əla o mənim baxımdan ki, yəni ki, artıq görürsün, yəni əlaqələr düzəldir. Bax, Aybəniz mənimə dediyi ekspert və layihələrlə bağlı, bax, hazır indir Leyli mənimə dediyi
o müəllimə kimdirsə, o kitab yaza bilən insan sabah onun təcrübəsindən Aybəniz müəllim öz layihəsində istifadə edə bilər. Yəni onun öz layihəsində ekspert kimi cəlb edə bilər həmin xanımı. Çox sağ olun, təşəkkür edirəm. Çünki siz layihənizdə, mən onu bilə bilirəm, siz layihənizdə ekspert və təlimçinin CV-sini yerləşdirəcəksiniz orada. Bəli, onlar da layihənin keçməsində önəmli faktor olur. Siz layihənizdə əməkdaşlıq edəcəyiniz şəxslər haqqında adlarını göstərəcəksiniz. Biri var ki, mən yazıram ki, X adamın adını, onu heç kim tanımır. Biri var ki, mən yazdığım adamın xüsusi bir çəkisi var. Yəni düşünürlər ki, bu adamın yanında bu insan varsa, yəni bu bunun bir arxa dayağıdır. Demək bu adam buradadırsa, bu layihə yaxşı gələcək. Hər halda bu insan buna həcabı veribsə, deməli saraz olaraq, yəni demək altına girib yükün həcabı verir. Xəlim əmə, buyurun, əlinizi qaldırırsınız. Buyurun, eşidirsiniz Xəlim əmə. Salam, hər vaxtınız xeyir, müəllim. Hər birinizi salamlayıram. Təlimə qoşulmağıma çox şadam. Dünən düzdür danışmadım, dedik, bugün danışarıq danışmayanlar, özünü təqdim eləməyənlər. Buyurun. Mən sizə problem qoruşunu göndərmişdim. Oxuyub mənə cavab vermişsiniz, çox sağ olun. Yadınızdadırsa, mən sizə bir dəfə müraciət elədim ki, mən layihəyə, grant layihəsində iştirak eləsəm, mənə ekspert kimi kömək eləyərsiniz. Razılığınızı verdim. Dediniz ki, bəli, ekspert kimi mən daxil eləyə bilərsiniz və inanıram ki, qalib gəlsəm, sizlə yaxşı işlər görəcəyik. Sadəcə, mənim üçün maraqlıdır ki, orada mənə dediniz, statistika əlavə eləyin. Mən nə qədər axtardımsa, bir statistika tapa bilmədim. Mən onu necə tapa bilərəm? Statistika bizim nədir xəyal eləmə? Statistika internetdə sizin seçdiyiniz mövzu ilə bağlı, adın yazanda, onunla bağlı, yəni bir, necə deyim, bir məqalələr çıxır ortaya, onunla bağlı bir yazılar çıxır ortaya. Onunla bağlı, mən indi bax, bizim bir müəllim həmkarımız bayaqları bildirdi ki, o web-2 alətlərlə bağlı. Onunla bağlı araşdırma aparsa, statistika çıxmayacaq. Amma indi pandemiya olduğuna qalır, onunla bağlı yazılırsa, statistika bizim nədir? Konkret bir araşdırmadır, bir yazıdır. Onun linkini qoyuram ki, baxın, bu problem var. Bu problemlə bağlı, bu çətinliklər ölkədə var. Bunun naziri də deyir bu çətinlikləri. Bunu hamı deyir. Və bundan çıxış yolu kimi də bu aləti mən görürəm. Yəni, biri var ki, mən yazdığım şey, biri var, elə şey var ki, onun hazır statistikası var. Onunla bağlı konkret araşdırma olub, rəqəm var, faiz var, göstərici var. Tək sistem layihəsi kim yazsa, sistemlə bağlı hazır statistika var, çıxacaq ortaya. Neçə məktəbə nə qədər avadanlıq verilib, effekti nə olub. Tək İKT ilə bağlı kimsə layihə yazsa, ümumi İKT qoysa çıxacaq. Yaxdır, həmin inklüziv təhsil ilə bağlı kimsə yazsa, statistika var. Amma elə mövzular var ki, xələməmə, o mövzu ilə bağlı sistem statistika çıxmıyor. Amma o mövzu ilə bağlı bir jurnalist araşdırması var. Ya hansısa bir təhsil müəllim qazetində, müəllim eduazda ola bilər, ya hansısa bir təhsil jurnalına mı deyim, hansısa bir təhsil, tanınmış bir təhsil şəxsiyyətinin, həm nazir mavini olsun, nazir olsun, bununla bağlı çıxışı var, danışığı var. Ya təhsil strategiyası var, bizim təhsil strategiyasında hansı bir punkt özünü göstərib. Yəni, bununla bağlı siz Google-da araşdırma vursanız, ya rus dilində vurun, ingilis dilində vurun, bununla bağlı ola bilməz ki, statistika çıxmasın, bir araşdırma çıxmasın, xələməmə. Çıxacaq. O çıxdığı təqdirdə də, o çıxdığı təqdirdə də, siz o məlumatların hamısını orada görəcəksiniz. Yəni, hökmən deyirik, hangi oraya yazın ki, 25%, 30%, 45 nəfər, 35 nəfər, amma orada onunla bağlı bir ətraflı detallı araşdırma görəcəksiniz. Bir kimsə oturub bunu bir araşdırıb. Müsbət cəhəti, mənfi cəhətləri, o müsbət və mənfi cəhətlərini biz gördüyümüz anda onu siz, onun elə linki var, silkası, kopyeli belə ya da siz ətraflı burada. Yəni siz çünki pəmin qoruşun yarım səhifə yazarsınız. Amma o geniş bir şeydir axı. Ətraflı burada linki qoyarsan ki, oraya ki, ay hörmətli ekspert, layihəmi qiymətləndirəndə bax ki, yəni ki, mən bunu hardan götürmüşəm? Özümdən, havadan, sudan götürməmişəm mən bununla bağlı. Bunu mən konkret haradansa araşdırıb oradan da götürmüşəm. Bax, budur, dəyərli müəllimə. Ramin müəllim, mən layihəm deyək ki, nəzərdə tutduğum layihədə işlədiyim ərazidə. Müəllimlərin arasında V2 alətlərindən istifadə etmə bacarığını biraz zəifləməsi ilə əlaqədardır. Məsələn, müəllimlər alətləri tanımır, onların imkanlarını bilmir də. İstəyirəm, yəni o yöndə layihə hazırlayım ki, məsələn, bir neçə məktəbdə işləmişəm də, hər işlədiyim məktəbdə baxıram ki, məsələn, varsa bir 50 müəllim, hazırsa onun bir 10 nəfəri bilir ki, V2 aləti nədir, hansı alətdən istifadə eləmək, nə üçün istifadə eləmək olur. Ona görə istədim ki,
orada təxminən bir rəqəm yazmışam ki, məsələn 70%, mən 50%. Amma onu hardan çıxardım, onu hardan götürüb, onu dəqiq bilmirəm. Baxın, yəni, mən faktələrimi qeyd eləmişim. Hə, baxın, indi mən sizə bir fakt deyim de, o Web2 ilə bağlı. Baxın, siz desəz ki, müəllimlər bunu bilmir, inandırım sizə ki, ona baxın, ekspert birinci onun üstündən xətt çəkəcək. Deyin, niyə? Çünki təhsil nazırı bununla bağlı kifayət qədər maliyyə vəsaiti ayırır. O maliyyə vəsaiti ayırır. Baxın, mən baxmışsınız, baxmamışsınız. Rayon təhsil şöbələrinə təhsil nazırı tərəfindən keçən il bir forma göndərilmişdi ki, orada pulsuz təlim paketləri var ki, təhsil nazırı bunları müəllimlərə tədris edir müxtəlif şirkətlərin vasitəsilə. Orada mən baxmışdım, bir mövzunun biri də Web2 alətləri idi. Və deyəcək ki, bilmək gerib onu öyrənəndə pulsuz təlim keçirdi nazır gözü. Yəni, sadəcə siz deyirsiniz ki, təhsil nazırı bununla bağlı kifayət qədər böyük təlimlər keçir. Bax, o Web2 alətləri ilə bağlı deyəndə statistika ehtiyac yoxdur. Siz Web2 alətində sırazı qasıb yapışmayın. Siz birinci qasıb yapışmasınız pandemiya və təhsil bölməsini araşdırmalısınız. Pandemiyada təhsildə yaranan çətinliklər, müəllimlərin bax o şagirdlərlə işləməsi zamanı onlayn dərsin pasiv şəkildə getməsində yaranan çətinliklər. Yəni onlayn dərsin birinci siz xəyaləməmə onun fəlsəfəsini araşdırmalısınız ki, distant dərs nədir? Distant dərsə verilən tələblər nədir? Distant dərs necə olmalıdır? Bax birinci burdan gəlir çıxır. Ondan sonra götürməlisiniz ki, keçirilən o bölmə var, görəcəyiniz işlər var sizin. Görəcəyiniz işlərdə yazısı ki, təlim vəsaiti kimi Web2 alətlərlə bağlı bəli, elektron dərs nümunələri hazırlaya bilərsiniz müəllimlər üçün, müəllimlərə onu öyrədə bilərsiniz, onunla bağlı hətta bir müsabiqə keçirə bilərsiniz, fənlər üzrə hər fəndə hansı alətdən necə istifadə eləmək olar, onu izah eləyəcəksiniz. Amma birbaşı Web2 alətində keçməyin. Birbaşı Web2 alətində keçsəniz, o çox bir dar görsənəcək. Amma siz pandemiyanı gözünüzün qabağına gətirin. Adım qoya bilərsiniz ki, onlayn dərslərin keçirilməsinin daha interaktivlə, daha maraqlı edilməsinə, interaktiv onlayn dərslərin bir ad fikirləşin ona da, bu qabağına bir interaktiv, qabağına bir onlayn dərs mütləq olsun. Yəni Web2 onun bir alətidir, bir hissəsidir. Yəni Web2 sözü ilə qarışdırmayın onu. Yəni dar eləməyin, onu darlaşdırmayın onu. Yəni onu biraz geniş olsun o. Yəni onu pandemiyanı mən bilədim. Bax pandemiyayla bağlı siz Google-da bunu araşdırmağa Osman Gündüzün maraqlı araşdırması var. Təhsil nazirinin onunla bağlı çıxışları var. Bax cənab nazirimizin sonuncu çıxışı vardı. O İKT ilə bağlı maraqlı çıxışları vardı onun. Və deyək ki, bununla bağlı təhsil ekspertlərini mən bir daha baxdım pandemiyayla bağlı elə onlayn dərslərlə bağlı. Çox maraqlı bir detallı araşdırma vardı orada. Mən internetdə görmüşdüm araşdırmanı. Çox detallı. Hamısı da özdə o fikrini söyləyən insanlar balaca damlar deyirlər. Yəni təhsildə sözünü demiş ekspertlərdir. Və onlar onu gətirib dünya təhsil sistemi ilə əlaqələndirirlər ki, dünyada bu problem necə həll olunur, bizdə necə həll olunur. Bax, problemdə biz bunu göstərməliyik, qabartmalıyıq və onu qısa götürdüyüz. Və ətraflı da izah eləmirsiniz, çox geniş yazmırsınız onu. Linkini götürdünüz, onun linkini qoyursunuz oraya ki, yəni ətraflı bu hissələrdir və bunu buradan götürə bilərik. Bu Nailə müəllimə, əlinizi qaldırmışsınız. Ramil müəllim, bir sizə soruşurdum. Məsələn, mən layihəmə qayıdıram yenə. Məsələn, hal-hazırda məsafədən daha keçilir də tədbirlər, dərslər də olsa. Çox, deyək ki, məsələn, sinif yarıya bölünüb, yarı sinif bir otaqda oturur, yarı sinif bir otaqda oturur. Əgər gələn də bu davam eləyərsə, məsələn, mənim layihəm icrasında mənə problem yaratmaz ki, mən məsafədən keçirim onu, yoxsa elə... Sizin layihəviz nədir? Sizin layihəviz dərslərin hazırlanmasıdır deyil, onlayn dərslərin hazırlanmasıdır. Onlayn dərsimizi gelib sinifdə hazırlayasınız, özü tək bir tək, sonra da yerləşdirəsiniz onu. Danlı dərs nümunəsi kimi olacaqdır, bəli. Mən uşaq yığmayacağım, özüm hazırlayacağım, YouTube-a yükləyəcəm, kanala yükləyəcəm, uşaq olacaq. Siz onu keçmirsiniz, mənimə. Beni de baxın, tele ders var, tele dersi uşağa keçmirlər ki. Televizörde bir uşaqda oturur onun qulaq asırda. Orada müəllim deyir ki, uşaq, mənə razısınız. Uşaqa düşmədi, işləyinmiş orada. Bəs layihənin açılışını eləyəndə, tutalım, məsələn, açılış eləyəndə uşaqları yığırsan, onlayn şəkildə
deyək ki, bir konfrans, bir iclas kimi, nə bilim, açılış kimi bir. Məsələn, onda mən o dəvət eləyə bilirəm, müəllimlərdir, uşaqlardır, həmin layihənin başlanğıcında onlayn şəkildə keçirə bilərəm onlarla? Elə bir layihənin başlayıb. Layihə sizin layihə bizdə. Sabahlar təhsil naziri qərar verəcək ki, bütün layihə yenidən onlayn şəkildə keçirilir. Hər şeyi virtuala keçirəcək. Sabah nazir bizə yox, canlı da artıq, pandemiya bitdi artıq, rahat işinizi görün. Yığacaq cəmaatın hamısını, laps aksala, otağa canlı şəkildə təqdimatınızı quracaqsınız. Mən belə deyirəm sizə ki, artıq yəni görsün bir zamanlar biz deyirsək ki, nazir ki, mən onlayn nəsə elədim. Biraz nazir onu qəbul eləməyəcəkdir ki, onlayn nədir? Canlı nə eləmədin? Amma indi görsün pandemiyada artıq yəni onlayn, yəni təhsil, onlayn sistem adını deyirik və hamı da buna razılaşır və problem də yoxdur burada. Ondan narahat olmayasınız. Xəyalə müəllimə demişkən mən də fikirləşmişdim sizi ekspert kimi. Yəni məsələn Zaqatalada oluram da ekspert kimi məsələn mənə kömək eləyə biləcəksinizmi? Mən sizə fikirləşdim. Həqiqətən müəllimə deməmişdim. Hamıya kömək eləyəcəyəm mən. Narahat olmayasınız. Siz əsas odur layihənizi yazın, düzəldin. Şeydir. İnşallah layihələriniz bəhsələnsin Allahın izni ilə. Allah İnşallah. Səkinə müəllimə əlini qaldırıb. Buyurun Səkinə müəllimə. Eşidirəm sizi. Bəli, salam. Axşamınız xeyir olsun. Mən Səkinə müəllimə Gözədən qoşulmuşam. Çox sağ olun Ram bəy. Sizin görəndinizdən. İkinci günüdə düzdür qrant iştirak etməmişdim. Mən həmişə izləmişəm bu qrant layihələri. Amma indi qismətdən bu il qoşulmaq sağ olsun. Qoşulmaq isə bu il ağınaca yapacaq. Deməli, mən də texnologiyada ixtisasım təmin, peşə təlimi ki, mən əl işlərinə görə bu pandemiya dövründə şagirdlərdə boş vaxtlarında əl işləri bacarığının inkişaf etdirilməsi mövzusunda elə bir mübahisə istəyirəm. Burada baxın, sərgilər var sizin paylaşdığınızda. Mənə sərgilər ödüm gəlir. Bu lektronun kənar bilik və bacarığı. Onda sizdən kömək istəyirəm. Mən düzə fikrimi satdıra bilmədim, qonaqdayam. Amma sizə yazıb deyəcəm. Mən köməkli eləyərsiz olar. Yəni, çəkdim etsirlər, bu yoxdur. Yəni, məlumən, sizin, səkdim, yəni sizin fikriniz odur ki, siz şagirdlərin əl işinlə bağlı bir sərgi eləmək istəyirsiniz. Düzmü başa düşdüm mən sizə? Bəli, bəli, hə. Yəni bir rəsim işində, rəsimdən. Yəni rəsim. Rəsim də var. Təsvir və sənət də keçirəm, texnologiya da keçirəm. Mən dərslərimdə hazırlayırlar şagirdlər virtual Teams proqramında təşkil edirik. Həm əl işləri, rəsimlər belə çəkirlər. Mən də hamısı da qarışıq köməklə edirlər. Yəni şagirdlərimi də yığmışam ətrafıma. Məktəbimizin uşaqları qeyri məktəblərdən düzdür oxuma. Nə bilim, başqa əsas mövzular var, amma mən onlara deyirəm ki, texnologiya elədir ki, bütün fənlərdən inteqrasiya eləmək olur da, texnologiyada kimya, biologiya, fizika, bütün fənləri keçid eləmək olur. Yəni, o bacarıqları inkişaf eləmək üçün adicə evdə olan bir əşyanı ikinci əl qalıb, ondan əl işi kimi hazırlıq, nəsə eləmək olar, sonra onun sərgisini təşkil eləmək olar, tikmə, toxuma, belə bir şey istəyirəm. Olar elə bir şey, bəli, maraqlı bir ideyadır, orada yaradıcılıq bölməsi vardır, orada incisənət də var, orada yaradıcılıq bölməsi də var, yəni o sahə üzrə verib, yəni şagirdlərin xüsusi bacarıqlarını üzə çıxara bilərsiniz, hətta onların o sərgilərində, onların o əl işlərinin satışını təşkil edə bilərsiniz onların, yəni onların özlərinə qazanc da gəlsin, o uşaqların özlərinə bir sevinsinlər, bir özləri özlərinə bir bilədən, bir xüsusi bir baxımdan baxsınlar. Yəni, o prosesi siz necə görürsünüz, o prosesi siz? Yəni, bir dənə mənə onu izah eləyin. Siz o prosesdə, yəni şagirdi öyrədəcəksiniz. Siz üsə, konkret deyəcəm ki, ay uşaq, get düzəlt, gətir bunu eləyək, bunu sərgiləyək. Necə düşünürsünüz? Məndə necədir? Bu, 3 aylıq bu, oktyabrın 15-dən, 17-dən evdə qalmağa başlayanı artıq İnternet düzdür, biraz olmadı. Sonra biz WhatsApp qrupu açdım mən. WhatsApp qrupunda bu 44 günlük vətən müharibəsinin ardıca, nə bilim, bu pandemiya vaxtı evdə olanda əl işlərindən, tarmış uruçqanızdan, nə bilim, nədən nəsə bir əl işi hazırlayaq, sərgi,
rəsimlər çəkən sabahlarım, onları ümidləndirirəm ki, sabah hansısa bir layihə olanda mən sizi qoşacağım, sizlə bir yerdə olacaq və orada biz iştirak edərik və sərgi çıxardarıq, satış edərik, düz elə insanlar var ki, ona qiymət vermək, dəyər vermək bacarır da qiymətləndirir. Mən elə bir şey istəyirəm ki, mən laf özüm də videolar, telə dərslər kimi videolarını hazırlayaram, şagirdlərə ataram ya YouTube-da paylaşaram, elə. Yəni baxın müəllimə, səkinə müəllimə, əgər bu məsələ, yəni sırf, yəni siz birinci şagirdlə məşğul olmalısınız, şagirdi öyrətməlisiniz bunun sirlərini və şagird də həmin o ondan sonra yəni o sərgiyə hazırlaşmalıdır. Yəni siz o şagirdi sərgiyə hazırlamalısınız. Mən 50 işlərim var. 16 ildir düz müəllim kimi çalışıram da texnologiya. Amma mən əlavə sərgilərə də qoşuluram bu açılışında olanda Bakıda sərgidə olmuşam. Digər rayonlara, İsmailiyyə bu bölgələrdən bölgələrə getmişik də bu 50 işlərlə bağlı mədəniyyət tərəfindən göndərilib. Özümün də nar bayramımız olur Göyçayda. Orada da təşkil edirəm. Özümün iristol sərgim olur. Saflardan, yun saflardan nar toxumalar. Yəni uşaqlarımı da təxmini mən videosunu çəkib atsam, onlar onu bacarıb eləyəcəklər. Sonra muncuqlardan ağac, gül, nar formalarını yığmağın. Bu işlər istəyirəm. Gözəl, maraqlıdır müəllimə. Yəni, hələlik sərgim. Maraqlı işdir. Və yaxud da ki, evdə o maraqlıdır. Su qabından, əlavə nəsindən qabdan, boş qabdan nəsə düzətmək, tunlardan, toxumlardan əl işləri hazırlamaq. İndi düzdür, onu oxumaq təhsilatı. Səkrə məlmə, baxın, çox şaxəli götürməyin. Çox şaxəli götürsəniz, o birə düzgün yanaşma çıxmaz. Siz o sayəni götürün ki, bax, da rəsim deyil, misal, şəkil çəkməkdir, belə deyil, rəsim deyil, nə bilim, tikiməkdir. Bu sahəni artıq eləyirlər, da bu elə bir orijinal bir şey deyil. Amma, bax, o deyilsə, toxumlardan deyilsiniz, nədənsə nə düzəltmək, nə bilim, o insanlar var, tox deyək ki, misal üçün, yəni, balıq qulağından nələrsə düzəldir, nə bilim, nələrdən nəzə bir maraqlı şey görürlər. Gülləri yığıram, baxın, onun bir adı vardı, onun bir rəsimdə, texnologiyada bir onun adı var, bir elm adı vardı. Mənim bilmədiyim onun bir adı vardı onun. Mazaykalardır. Demək, layihəmizin adını qoyun ki, mazaykalarda nəyin hazırlanması? Şagirdlərin mazayka istiqamətindən biri var artımıza. Bu mazayka sözü orada öz əksini tapsın ki, o ekspertə maraqlı gələcək mazayka şey ki, yəni ki, bugün təhsildə mazayka, yəni bizim orta məktəb mazaykadan kimsə eləyən var, yoxdur axı onu. Yəni konkret plastirindən düzəldirlər, plastirin nə bilim nə, belə şeylə sadə bir şeydir. Yəni ki, onun üçün xüsusi bir istedad olmalıdır. Yəni, mən keçən əvvə baxmışdım, bir məktəb vardı, keçən ondan qabaqçı eləyirdi səhvət mənimizə. Bu xüsusi bir sənətdir də o fırça ilə o bir xüsusi bir forma, naxışda forması vardı orada, ona eləyirdilər, o da əhmiyyət müəllimi idi. İndi yox, rəsim müəllimi idi. Onun üçün xüsusi bir müəllim tutmuşdu, o müəllim o türlərdə daha çox o sənət inkişaf eləyir. Onun Azərbaycanda necə? Ebru sənəti. Ebru, əsələm. Ebru. Bəli, bəli, Ebru. O Ebru'nun bizəm emalatxana aparmışdılar, bir müəllim öz emalatxanasında şagirdlərə onu eləməyə öyrədirdi. Yəni, bu Azərbaycanda olmayan bir sənətdir. Yəni, bunun bir məktəbi yox, bir bölməsi yox. Amma gözmür, müəllim bunu götürüb ki, yəni şagirdlər öyrənsinlər bunu. Maraqlı gələn şagirdlər yığıb. Onunla bax, o bir yenilik idi yəni. Onu eləmişdi. İndi bu sizin bu mazayka məsələniz var. Bu da maraqlıdır. Şagirdlərinin bir 3-4 nəfər var ki, öyrətmişəm bu dərs, normal dərs olan vaxtlarında. Artıq onların YouTube-da kanallar da var, səhifələri, sonra satış deyirlər bayram vaxtı. Bəli, işte tablolar hazırlayıram. Əla, yəni göstərə bilərsiniz ki, bununla bağlı təcrübə var artıq mənimə. Yəni, real təcrübə var. Yəni, bununla bağlı mənim şagirdlərim var ki, zamanda, yəni ki, öyrənmə artıq yəni, məktəbi bitiriblər onları, artıq bu sadə təcrübəlidirlər. İndi yeni bir nəslin yetişdirilməsi üçün, yəni, ehtiyac var. Burada bir mərkəz yaradaq, bizim rayonumuzda bir mərkəz yaradaq bizim məktəbdə. O ətraf məktəblərdən də gəlsinlə seçmiş şagirdlərə biz bu sahəni öyrədək və bu sənətdə daha, yəni o sonra orada artıq fəaliyyət planı bilsinlər işləyəndə
artıq o layihənin görüləcək işləri var da, fəaliyyət planı var ki, sərginin keçirilməsi. Bax, o sərginin necə eləyəsi, necə keçirəcəksiniz, artıq o sonraki məsələdir. Əsas odur ki, layihəmizin ideyası maraqlıdır. Mənə təbrik edirəm. Artıq fikrimlə sizə çatdırım da, mən necə deyirəm, adım da bir dənə maraqlı ad fikirləşir. Problemi də qoyanda mən deyək kimi qoyun ki, yəni ki, bu sahə böyük ehtiyac var. Və xüsusən də göstərin ki, bugün deyək ki, Azərbaycana xarici turistlər gəlir, nə bilim, kənardan insana. Bizə mən Şəmkirdə olanda, Şəmkirdə o vaxt nə edirdilər? Balıq qulaqları var idi. Yəni orada Heydərli mərkəzi vardı. Orada orta məktəb şagirdlərindən seçirdilər. Kim ki, yaxşı şəkil çəkməyə bacarırsa, o şagirdlərə bir müəllim gətmişdi Bakıdan, oranın mərkəzinin rəhbəri. Onlara xüsusi balıq qulağın tozundan xüsusi portretlər hazırlamağı öyrədirdi. Onlar çox qəşəng şəkillər çəkirdilər. Sonra həmin şəkilləri, çəkilən şəkilləri Bakıdan xüsusi adam var idi, gəlirdi hər həftə, iki həftədən bir o şəkilləri alıb aparırdı. Və orada da xərclər bölünürdü üstəyə. Bir hissə mərkəzin yəni puludur. Çünki orada mərkəzin işıq pulusudur, istilikdir. Bunlar qarşılanmırdı. Onun pulu gedirdi. Bir hissə şagirdlərin özünə qalırdı. Bir hissə də onları öyrədən müəllimə qalırdı. Yəni bu bir yenilikdir, bir maraqlıdır. O şagirdlər Bəli. Bizdə Göyçayda Nar bayramı keçirildi. Mən il ərzində çalışıram, hazırlayıram o əlifçi. Düzdür, keçən il 44 günü vətən müharibəsinə görə düz gəlmirdi də. O Nar bayramı festival olacaqdı 15 illik keçirməyə. 15 yox, 17-ci il idi. Hə, amma yəni həmişə keçirt hazırlamışam, sərgim olub, elə gözəl tablolar. Göyçayda Aznar var, hamı tanıyır da, Aznar şirkəti. Onun böyüyü Fərhad Əhmədov, Teymur Əhmədovun oğlu Fərhad Əhmədov. O alır həmişə, özü də baha qiymətə də. Bir işimə 500 manat, 700 manat belə qiymətlər verir. Məsələn, onun Nar muzeyi var, o içərisində, o zavodun içərisində. Orada Nar muzeyində mənim sərgim var xüsusi. Sərgilənindən faydan, biz yuxarıya çıxın. Deməli, ne çəkirəm, artıq təcrübə var. Seynəm, baxın, təcrübə var. Bir dənə qaldı, indi bunu layihə formatına salıb, inşallah dəstəklənəndən sonra da Allah qoysa, yəni sizi təbrik edərik. Yəni bunu şagirdlərə öyrətmək lazımdır artıq. Yəni problem odur ki, bu gün bu sahə üzrə deyil. Səhər vaxtınız nə vaxt olar o? Səhər vaxtınız nə vaxtdır o layihəm? Mən düzdür, opsi müəllimələr yazıb, mən gündəyəm. Müəllimə, qarlamasını istənilən vaxt, baxın, qulaq açsın, hörməti müəllimələr, qarlamasını, layihənin formasını istənilən vaxt, günün istənilən zamanı göndərə bilərsiniz. Mən də onun güləsinə var, ama baxın, mən sizə məlumat verəcəm, narahat olmayın ondan siz. Orada bir yüngülcə plan forması yoxdur ki, mən o plana uyğun yazım. İndi plan deyəndə, baxın, müəllimələr, bizə plan lazım deyil, mənə lazımdır problemin qoyuluşu. Mən birinci onu yəni yazım verin ki, baxın, deyir bir sözlər var, bu deyir bir sözləri bir kağıza götürmək lazımdır ki, niyə buna ehtiyac var? Bax, problem qoyuluşu deməkdir ki, niyə sizin bax bu sərgimizə, niyə sizin bax bu mozaika ilə əl işlərinə ehtiyac var? Bax, o niyə? Niyə sualın cavabını istəyir problemin qoyuluşu? Niyə? Bu iki il bundan öncə qadınlara dəstək təşkilatı da kömək edirdilər. Bu saat təşkil şirkətdə, bu saat Amerika şirkəti. Ora qoşuldum, elə bu mozaika ilə bağlı düzdür. Bu pandemiya düşdü, tam alınmadı, amma mənə əlavə tikiş maşınları, çap aparatı, əlavə məhsullar, avadanlıqlar aldılar, verdilər, aparatlar, kəsim azad aparatları. Tam yəni ürəyim istəyən kimi artıcılıqla getmədi. Amma 3-4 dəfə mənə təlimə kursa göndərdi. İndi burada da belə bir şey olacaq, nəsə, təlimə getməyə, Bərdəyə, Gəncəyə getmək son dəfə. Yoxsa bu elə olmur. Yox, baxın, bura nəsədir bura müəllimə? Burada mən bir də deyirəm sizə ki, burada mən bayaq sizə bir şey bildirim ki, büdcə məsələsində onu düşünün ki, sabah mənə 1000 manat verdi nazirliyinə, 1500 manat verdi mənim layihəm üçün, 2000 manat verdi mən o işi görməm üçün. Müəllim olsa sizsiniz, elə deyil, Səkinə müəllimə, siz öyrədəsiniz bunu uşağa. Üzüm anladım mən. Demək, sizin heç bir yerə getməyə ehtiyacınız yoxdur. Sabah siz özünüz Göyçayda, öz seçdiyiniz şagirdlərlə, bəlli bir qrupla bu layihənin incəliklərini, bu sirrlərini onlara öyrədəcəksiniz. Onlar da sizin tapşırığınız altında, sizin rəhbərliyiniz altında bu işləri görəcəklər. Axırda da işlərini görüb tutanlar, o işlərini sərgisini eləyəcəklər.
Və beləliklə həm də bu layihəni öyrənmiş olacaqlar, bunu sizdən öyrənmiş olacaqlar. Və sizin layihə bitəndən sonra da onlar artıq əlləri ona öyrəşib o sənətə, artıq o sənət davam etdirəcəklər. Bu qədər qısa və konkretdir. Minnətdaram sizə. Buyurun. Başqa hansı müəllimin çətinliyi var, nə suallar vermək istəyir? Verin dəyərli müəllimlər. Yəni qaranlıq qalan bir məqam olmaz. Mən biraz yolladım, amma link şəklində yolladım. Telefonda yazdım, ona baxarsınız. Problem yoxdur, baxacam deyilim mən. Narahat olmayın, baxacam. Kim göndəribsə baxacam. Aybəz məmə, sən əlimizi qaldırmış, Aybəz məmə. Bəli. Rəmin məlumə bir sual vermək istəyirəm ki, indi mən Səbai rayonunda yaşayıram da, mütləqdir ki, Səbai rayonu və yaxud da yaşadığım ərazidə bu layihəni gerçəkləşdirim, yoxsa rayonların hansısa birində bu işi görə bilərəm? Siz tutaq ki, rayonların hansısa birində bu işi görə bilmək, hansı rayon misal üçün, tutaq ki... Misal üçün, Neftçala-Salyan zonasını götürmək istəsəm. Neftçala-Salyan zonasında Ostoran müəllimləri vardı, onlar da layihə icra edirlər, elə deyil mi? Bəli, bəli. Ay, sağ ol. Onsuz da öz yerimiz daha məqsədə uyğundur. Bəli. Təşəkkür edirəm. Sağ olun. Buyurun. Aygün müəllimə, buyurun, eşidirəm Aygün müəllimə. Əlinizi qaldırmısınız, buyurun. Salam Ramil müəllim və digər salam. Salamlayıram. Mən ilk dəfə bu il qərar verdim ki, grant layihə yazılışına qoşulum. Məqsədim odur ki, birinci layihə yazmağı öyrənim. Yəni ki, tam strukturu sizdən öyrənəcəm. İndi bir problemi var ki, istiqamət seçməkdə çətinlik çəkirəm. Bayaq WhatsApp-da da sizə yazdım. Üçüncü istiqamət arasında qalmışdım. İndi siz danışdıqca dördüncü istiqamət diqqətimi çəkdi. Dördüncü istiqamətdəki fiziki, bir də ki, psixososial sağlamlıq. Bəli, bəli. İndiki düşünürəm ki, oxuyuruq xəbərləri, intihar halları yaxud da mənfi hallar daha çox eşidirik də və şagirdlərin də psixoloji dəstəyə ehtiyacı var və onun valideynləri yönətməlidir də, müəllimlə çox ünsiyyətdə olmur axı. Belə qərara gəlirəm ki, məsələn, xarici ölkələrdə Türkiyədə səfərləmirəmsə belə bir yer var, valideynlər üçün xüsusi bir qurumdur, yəni valideynlər orada təlimlər keçirilir yaxud da xüsusi məlumatlandırılır, amma bizdə elə bir şərait yoxdur da, ancaq təhsil alan və təhsil verəndir. Valideynlərin elə bir yeri yoxdur ki, onlar da məlumatlandırılsın, yaxud da psixoloji olaraq onlara nəsə deyilsin ki, şagirdlərə, övladlarına onlar da nəsə kömək eləmiş olsunlar. Yəni ki, o üç tərəfli birliyi yaratması üçün onlar üçün nəsə fikirləşmək olar. İndi fikirləşirəm ki, necə etmək olar? Yəni, layihə kimi necə yazmaq olar? Deməli, Aygün xanım, ideyamız maraqlı ideyadır əslində və bugün də daha çox aktual olan bir problemdir ki, yəni, aparlar mən keçən il bununla bağlı bir təlim keçdim, sırf bax bu psixoloji məsələ ilə bağlı, sadəcə xahiş edədilər, etiraz eləmədim, keçdim onun təlimini və ilk dəfə idi ki, o sahə üzrə təlim keçirdim, onu edimcə və təlim keçdiyim zaman valideyn və müəllimlərlə işləyirdim ayrı-ayrılıqda. Hər ikisində də eyni problemi görürüm. Sizdə onun boşluqlar var, bəli. Misal üçün, tutaq ki, adı zorakılıq məsələsində gələk. Tutaq ki, müəllim hələ də anlamır ki, misal üçün, adi şagirdin qulağını qurmaq belə, misal üçün deyək ki, qurmaq belə, onun özü bir zorakılıq əlaməti sayılır. O, onu qəbullənmirdi. Fikirləşir ki, bu zorakılıq deyil, yəni bu. Uşaq vaxtı bizdə də ki, müəllim qulağımızda vurub, başımıza bir şillə də vurub, yəni bu normal qəbul olunur. Amma indi deyək ki, indi artıq elm və texnologiya inkişaf edir, uşaq artıq o dövrün uşağı deyil, yəni zaman o zaman deyil, artıq hər şeylər var. Da indi burada, görürsün, o vaxt ölüm halları da heç bu qədər deyildi, amma indi intihar hallarının sayı da çoxdur. Maraqlı idiyadır əslində. Bunu hamı, mən sizə məsləhət görərdim ki, Aygün xanım, yəni siz hamı bunu daha çox eləyəndə, siz Bakı məktəbində işləyirsiniz, Aygün xanım. Bəli, Sabunçuda 259 nömrəli məktəb. Sabunçu məktəbi. Yəni siz bunu, yəni bunu biz nədir? Bir psixoloji mərkəz kimi düşünün prosesi, mən sizə məsələr görərdim. Burada, üzr istəyirəm, sözünüzü kəsirəm. Buyurun. Müəllimlərdə belə görürəm ki, nəsə psixoloji baxımından bilikləri, savadları bəzilərində az olduğu hiss olunur. Məsələn, şagirdlərlə davranışında mən onu görürəm. Özüm gənc müəlliməm, 3 ildir olacaq işləyirəm, amma
o çatışmamazlıkları görə bilirəm özüm ki, məsələn, psixoloji oxumurlar, yaş dövrünə uyğun şagirdlə davrana bilmirlər, yaxud da özləri o şəraitdə davranmırlar. Mən onu deyirəm, daha yuxam. Həm valideynlərə ümumi bir təlim kimi keçmək lazımdır, həm müəllimlərə təlim kimi keçmək lazımdır. Amma bir çox müəllim də inanmıram ki, o təlim yaratsaq belə qoşular, deyək ki, qoşulur. Qoşulur. Qoşulur var. Deyirəm, bəli, mən deyirəm sizə, mən keçən dəfə, keçən il Qaradağ rayon məktəbinin müəllimləri idi, Qaradağ rayonuydu. Yəni 4 məktəbdən müəllimlər idi. Layihədə 10 müəllim nəzərdə tutulsa, təlim bu qədər maraqlı gəldi ki, 20 müəllim iştirak elədi, 36 da valideyn iştirak elədi. Yəni layihə bərabərdir. Hələ təlim indi bitməyinə baxmayaraq, üstündən artıq bir dekabrda bitib layihə. Amma bizim o 2 dənə qrupumuz var, valideyn və müəllim qrupu. Açıqdır və valideynlər də yəni sözün yazırlar, məsləhətlər verir, müəllimlər də yazırlar, yeniliklərin bölüşürlər, baxırıq, fikirlərimizi deyirik. Yəni məktəbin direktoru maraqlı bir layihəsidir. Laçın müəllim var, məktəb direktorudur. Qaradağ rayonunun 200 yadıma çıxmır mənim nömrəsi, neçə nömrə məktəb nömrəsi çıxır. Yəni Qaradağ rayonunun məktəb direktoru, cavan gənc direktorun bir layihəsi idi. Çox uğurlu bir layihədir deyə bilərəm. Yəni bu gün yəni qoşulacaq Rayon xanım. Yəni sizin çünki o layihənin o mövzusuna bu bizləri bir layihə belə deyək də biz buna psixoloji layihə deməyək. Biz buna deyək ki bir mərkəz kimi deyək. Onun layihənin adını düşünəndə layihə bir psixoloji addon geyindirməyin. Layihə geniş fikirləşin ki, burada məqsəd şagird və valideynlərin, müəllim və şagirdin, müəllim və valideynin, valideyn və məktəbin, yəni birgə düzgün bir-birinə olan münasibətlərindən gedir. Yəni əgər valideyn və məktəb arasında boşluq varsa, bundan zərər çəkən kim olacaq? Şagird olacaq. Layihənizdə yazanda əsas problemin quruluşu kimi göstərirsiniz ki, bütün bu anlaşılmazlıq mı deyək, bütün bu boşluqların da hamısında zərər çəkən kimdir? Şagirddir. Şagird olacaq. Yəni o şagirdən onu göstərin ki, o şagird də sabah bizim gələcəyimizdir. Yəni o şagird sabah bizim gələcəyimizdir. O şagird sabah bizim yəni ümid yerimizdir. O şagird də travmalı bir şagirdə çevriləcək. Yəni bax bunu düşünənə belə düşünün siz. Onda ora yəqin ki özüm təlimçi kimi getmərəm də psixoloqlar cəlb olunmalıdır məktəblərdə. Məktəb deyəndə məktəb lazım deyil. Ora yəni mən sizə məsləhət görərəm. Təlimə dəstək mərkəzinin psixologiya şöbəsidir. Rəhbəri var onun. Elə onunla əlaqə yararsınız layihədə. Mən özündən xahiş edərəm. Siz layihənizi yazın, mən özündən xahiş edirəm. CV-sini də göndərərsinizsə, sizin layihənizdə təlimçi kimi iştirak edirlər o müəllimə. Yəni çox savadlıdır. Onun tez-tez seminarları olur, maraqlı seminarlar onun türklərlə bağlı. Elə bir yaxınlarda da maraqlı bir seminarı var idi xanımın. Yəni, yəni bax, o sizin layihənizin təlimçisi ola bilər. Yəni, aha, o sırf sahənin adamıdır və sizə lazım olan nədir? Sizə lazım olan nədir? Odur ki, layihənizi işləməkdir. Layihənizi daha yaxşı. Problemi oturun. Bax, indi o, bax, indi statistika məsələsinə gəldi, çıxdı. Aygün xanım, bax, indi siz Google-da axtarış edirsiniz, onunla bağlı ən qədər statistika çıxacaq sizə. Şifayət qədər statistika çıxacaq. Həmin o statistikana, baxın statistikana, ona uyğun bir layihəvizin bir problemin qoyulu hissəsini yəni yazın. Aha. Ondan sonra da tam açıqlamırsa, müəyyən bir statistikanda, geniş olan bir statistikanda linkini götürün, qoyun ki, ətraflı burada. Ekspert də artıq oradan özü baxsın ki, hə, sən araşdırma aparmışsan, daha detallı və daha maraqlı bir araşdırma apara bilmirsən. Yaxşı məlim, mən araşdıracağım, sizə göndərəcəm ki... Göndərim, mən baxıb fikrimi deyəcəm, narahat olmayın. Aha, yaxşı məlim, çox sağ olun. Buyurun, siz sağ olun. Buyurun, dəyərli müəllimlər, verin fikirlərinizi deyin, zəhmət olmasa. Kimizə var fikri, əlavə fikirləri? Belə ki, yəni ki, hamıya aydın oldu. Yəni, mən istəyirəm ki, biz problemin qoyuluş hissəsini tam detallı şəkildə aradan qaldıraq ki, birinci hissəni ki, biz o bir hissələr çox asandır əslində. Əsas çətin birinci hissə ilə bir də layihənin o davamlıq hissəsidir. Qalan hissələr rahat gəlir ki, çünki məqsəd nədir, bilirik məqsədimiz nədir. Artıq o vəzifəmiz də bildik. Təqribən beynimizdə görəcəyimiz işlər də bəllidir ki, hansı işləri görəcəyik biz. Amma əsas bizim üçün bu problemi qabartmaqdır. Problemin mövcudluğu və onun
yəni qabartmaqdır. Sonrası da ki rahat, yəni standartdır, şablon yazılacaq. Və artıq da görürsün ki, yavaş-yavaş işləyə-işləyə bilirik ki, yəni bizə hansı köməkli lazım olacaq. Onun da xahiş edirəm ki, kimlər ki göndərməyiblərsə fikirlərini, bax indi göndərən yoldaşlar ki var idi, onlara mən bildirim fikirlərimi, təkliflərimi də dedim nələr necə eləmək olar. Burada da müzakirə elədik, bir daha dedim nələri və necə eləmək olar. İndi qaldı bizimlə o göndərməyən həmkarlarımızın da o problemi qolu hissəsini göndərsin ki, onu da layihələrini oxuyun, fikirlərimi baxa düşüm ki, ona necə kömək eləyə bilərik, ona da yardım eləyək ki, artıq bu hissəni biz sabah, artıq bu hissəni qutaraq ki, biz sabahlar artıq təlimimizdə layihənin artıq məqsəd və vəzifələri və görəcək işlər bölməsinə biz artıq keçid alaq ki, artıq o hissələri eləyək. Onlar da narahat olmayın ki, biz OSDA aprel ayın birinə kimi sizin layihələrinizi göndərmək imkanımız var. Ona kim biz, yəni kim ki layihəsini hazırlayıb göndərəcəksə, mən fikirlərimi deyəcəm, nəyi necə eləmək lazım deyəcəm ki, axırda mən oldu cavabı deyəndən sonra siz Allah inşallah layihənizi ora yükləyəcəksiniz və göndərəcəksiniz. Buyurun Xəyalə müəllimə, eşidirəm sizi. Xəyalə müəllimə, buyurun, əlinizi qaldırmışsınız. Ben narahat edirəm teşekkür. Buyurun. Ramin, indi siz mənə dediniz, mən başa düşdüm də təxmini nə iş görəcəm, problem qoyur. Bəli. Əlavələrimi eləyib yenidən göndərə bilərəm də sizə. Bəli, bəli, hamı aid. Yəni, mən nə iki irad demişəm sizə, nə təklif demişəm sizə, onu düzəldib yenidən göndərin, bir də baxın. Yes. Buyurun. Sualınız var mı əlavə suallarınız müəllimlər? Əgər suallarınız yoxsa, o zaman çox sağ olun. Xoş oldu yenidən sizlə bir arada olmaq. İnşallah.